Doktor, ölkəmizdə müxtəlif ixtisas üzrə həkimlər var və qadın-kişi fərqi olmadan bir xeyli, misal üçün, göz qadın cərrahları var, necə deyim, pediatrlar var, qadın-kişi fərqi yoxdur. Amma travmatologiya elə bir sahədir ki, mən Azərbaycanda qadın cərrah travmatoloq tanımıram. Bəlkə də var. Var. Var, travmatoloq qadın cərrahlarımız var, amma sayı dediyiniz kimi çox-çox azdır. Amma aktiv fəaliyyət göstərirlər hal-hazırda. Mən şəxsən tanımasam da bir-iki nəfər bildiyim var, yəni qadın travmatoloqlardan fəaliyyət göstərənlər var. Necə düşünürsünüz? Travmatologiya xüsusən cərrahiyyəsi sırf kişi peşəsidirmi? Amma səmimi olaq. Ümumiyyətlə, cərrahiyyət daha çox, özü də statistik olaraq baxsanız görərsiniz ki, daha çox kişilər üstünlük təşkil edir. Qadınlar çox azdır cərrahiyyədə. Travmatologiya sahəsinə nəzər salsaq, travmatologiya biraz daha qanlı, daha travmatik, daha biraz qorxunc alətlər, maskülen bir yapı istəyən bir sahədir. Kişilər daha məyləcər, daha uğurlu olur mələ. Elə başa düşürəm. Bu mənim şəxsi fikrimdir. Yəni o böyük alətlər, kəsici alətlər daha çox kişi əllərinə mi yaraşır, doktor? Yox, yaraşmaqdan ziyadə həm biraz fiziki güc tələb eləyir. Məsələn, sümüklərin sınıqlarının yerinə təkrar salınması da, çıxıqların yerinə salınması biraz fiziki güc tələb eləyən bir fəaliyyətdir. Eyni zamanda dediyim kimi travmatik əməliyyatlar ümumiyyətlə qanlı, vurdulu, qırdılı əməliyyatlardır da, belə deyim də, kobud sürətdə olsa. Biraz düşünürəm ki, kişilərin xüsusiyyətinə daha uyğun bir sahədə ilə başa düşürəm. Yəni, nərmə-nazik qadınları yaraşdırmışsınız, doktor? Müəyyən qədər, bəli. Doktor, bir dəfə də bu haqda sizinlə danışmışdıq. Məsələn, göz cərrahları öz əməliyyat videolarını paylaşırlar. Sakitcə dayanıblar, tərpənmədən bir göz əməliyyatı icra edirlər. Bir də travmatoloqların əməliyyat videolarına baxırıq. Yəni, dəhşət saçan videolar görürük. Təbii ki, bu məcazi mənadadır. Bütün həkimlər hamısı o əməliyyatları sırf xəstənin faydası üçün edirlər. Amma bütün halda mənzərə olaraq o dəhşətli mənzərələr görürük. Doktor, özünüzə necə təsir göstərir? Biz artıq öyrəşmişik travmatoloq olaraq. Hər hansı bir əməliyyatda ekstra bir hiss yaşamıram. Məsələn, yeni bir şey kimi gəlmir mənə. Təbii ki, mən işə təzə başlayanda, məsələn, amputasiya falan, bu tipli əməliyyatlarda insana biraz içdə, biraz... Nə hiss edirdiniz? Qəribə bir hiss, insan üzvünü... O nədir? O qəribə hissin adını deyin də. Onu biraz tərif eləmək çətin olur. Biraz qorxu var idi mi? Qorxu deyil, yox. Düşünün ki, məsələn, bir insanın bədəni üzvünü ondan ayırırsan və kənara qoyursan, bu biraz fərqli bir insanda bir empati hissi yaradanda düşünürsən ki, məsələn, mən belə olsaydım necə olardım, məsələn, mən nə hiss edərdim, belə bir hissiyyat. Amma zamanla bunlar artıq assimilyasiya olur, hamısı ölgəşirsən. Hara gedirlər o hisslər, doktor? Yox, hamı çıxırlar. Yoxsa nəyəsə çevrilirlər? Beyin ölgəşir deyəlim, belə deyək. Nəyə çevrilir? Artıq professional çalışmağa başlayırsan, yəni belə deyim də, düşünün, bir insana müdaxiləsən, cərrahi müdaxiləsən, baxırsan ki, qanaxma vəziyyətindədir, sürətlə qanaxır. Orada sən emosional davrana bilmərsən, soyuqqanlı olub dərhal qanaxmanı saxlamalısan. Bu da onun kimidir, müəyyən zamandan sonra artıq soyuqqanlı olursan, adi hala çevrilir və direkt patologiya, məsələn, prosesə odaqlanırsan və məsələni həll etməyə çalışırsan. İlk dəfə ayaq amputasiyası etdiyiniz əməliyyat yadınızda ilk? 2000 səhv eləmirəmsə 12-ci ildə olmuşdu, bəli. Bir travmasını yaşadınızmı? Biraz pis oldum, 1-2 gün sonra, amma ölgəşdim yəni. Bəs tarixi amma yadınızda qalıb? Gün olaraq yadımda qalıb. Niyə yadınızda qalıb, doktor? Dediyim kimi, ilk olduğu üçün bəlkə də ona görədir. Və nə hiss etdiniz ən çox? Dediyim kimi, ətrafın qopması, kəsilməsi biraz qəribə gəlir insana. Məsələn, kənarda bir ayaq. Bəli, düşünürsünüz, insan və böyründə də onun ayağı biraz fərqli görsənir. Biraz mənzərə olaraq o kinolardakı, o qorxulu kinolardakı o fraqmanlar adamın yadına düşür və onu sən real yaşayırsan. Mən burada bunu sadə dildə deyirəm, amma bunu canlı görmək tamam fərqli bir şeydir. Düşünün, mənim əməliyyat videolarıma çox dost tanış mənə deyir ki, xahiş edirəm onları paylaşma. Deyirəm, niyə? Deyirəm, qardaş, deyir, çörək yediyimiz yerdə baxırıq və yaxud da oturduğumuz yerdə baxırıq, sonra özümüzə gələ bilmirik bir gün, 2 gün o videolardan sonra. Bir-iki dəfə mən də sizə yazmışam, doktor, bu nə görüntülərdir? Amma bizim üçün adi bir şeydir onlar, artıq biz onları öyrəşmişik, bizim sənətimizin bir parçasıdır. Doktor, bəs belə deyək də, bir ayağı amputasiya elədiniz və sonra yəqin ki, stasionara gəlib palataya o xəstəyə baş çəkirsiniz. Belə olur da yəqin ki.
Yəni bütün halda o xəstə ayılır. Təbii ki, ayaq amputasiyasına göstəriş varsa bunu etməlisiniz. Borcunuzdur bunu edəsiniz bir peşə olaraq. Amma bütün halda o adamı artıq ayaqsız görürsüz. Bütün halda onu ayaqdan ayıran şəxs siz olursunuz. Hətta onun faydasına bunu etmiş olsanız belə bir inciklik, yəni hiss etmək olurmu? Biz o aşamada belə hiss edirik. Məsələn, xəstənin həyatını qurtarmaq məqsədi nə edirik təbii ki bunu. Bunu hər hansı bir səhvimiz ucbatından ayağı kəsmirik. Deyəlim ki, xəstənin septik şoka girəcək və yaxud da xəstə ölə bilər, həyatı komaya düşə bilər. Bu vəziyyətdə qanqren olmuş, ətrafı mütləq kəsilməlidir ki, xəstənin özünü qurtaraq. Təbii ki, bunu xəstəyə öncədən izah edirik. Bunun razılıq forumları var, onun hüquqi cəhətdən icazəsini alırıq. Ondan sonra təbii ki, bu əməliyyat icra olunur və xəstə ilə də əməliyyatdan sonra söhbətlər var. Bəzən xəstələri psixoloqlar da yönləndirir, psixoloji söhbətlər aparılır xəstələrlə və xəstələrə də ümid veririk ki, məsələn, sənin ayağın kəsiləndən sonra protez geyib, əvvəlki qədər də olmasa, ona yaxın bir formada gəzmə imkanı olacaq. Çünki zaman elə bir yerə doğru irəliləyir ki, texnologiya bilirsiniz, sürətlə inkişaf eləyir. Bugün elə bioprotezlər var ki, xəstənin özündən başqa heç kəs hiss eləmir onun ayağında protez olduğunu, yəni yerişi o qədər mütəhərrik və rahat o şəkildə icra eləmək olur. Onun üçün də dediyim kimi bəzi amputasiyalar dediyimiz kimi o amputasiya çox da trajedi artıq halında deyil, əvvəlki illərə nisbətən 19-cu əsrə nisbətən. Artıq elə protezlər var ki, amputasiya olunandan sonra belə xəstələr rahat yeriyir. Ən çox xəstələri incidən o psixoloji məmnuniyyətdir ki, məsələn mənim ayağım kəsdən sonra mən şəxs qalacam, yeriyə bilməyəcəm, kimisə qulluğuna möhtac olacam. Bu proseslər demək, bu problemlər artıq demək olar yoxdur. İndiki əsrdə hər şeyin çarəsi var, çözümü var. Amma bütün halda zövq almadığınız, arzu etmədiyiniz bir əməliyyat da deyə düşünürəm. Təbii ki, sözsüz ki, əlbəttə ki, o mənim şəxsən özüm də zövq almadığım bir əməliyyatdır. Yəni cərrah olaraq bir insanın ətrafını kəsib kənara qoymaq və ona həmin ətrafı təhvil vermək, bəzən təhvil veririk bir xəstələrə, bəzi xəstələrə istəyirlər bəzən ki, ətrafımı özümüzə veririk xəstələrə. Bu xoşa gəlməz bir mənzərədir, amma məcburuq bunu eləməliyik. Xəstənin həyatını qurtarmaq bahasına olaraqdan bu əməliyyat icra olunmalıdır. Bəs xəstəyə vermədiyiniz ayaqların aqibəti necə olur? Bu artıq patoloji olaraq xəstəxananın prosedural olaraq yönləndirilir. Patoloji yandırılırmı? Yox, yandırılmır. Patoloji olaraq həqiqətən təsdiqlənir ki, bu ətrafda qanqrenoz proseslər baş verir, ondan sonra da utilizasiya olunur. Doktor, bəs ən ürəyinizcə olan, ən zövq aldığınız əməliyyat hansı olur adətən? Ən çox zövq aldığım əməliyyatlar yumuşaq toxum əməliyyatlardır. Məsələn, əl cərrahisi əməliyyatlardır, vətərlərin bərpasıdır, vətər transferlərdir, artroplastikadır, endoprotez əməliyyatlardır. Travmaların bəzilərinə çox qəlpəli travmalar belə çox yorucu olur. Qəlpəli travmalar var, məsələn, açırsan ki, sümük nahiyəsi çox qəlpəlidir. Qəlpə-qəlpə o şüşə necə parçalanır, xırda-xırda qəlpələrə düşün, sınıqlar deyilə. O çox yorucu olur. Biraz ondan o qədər də insan zövq almır. Düzdür, işimizi axıra qədər tam görürük. Amma belə keyif almırsan, yəni yorucu əməliyyatlardır. Amma təbii ki, travmaların da bəziləri zövq verir insana. Amma ən çox xoşum gələn əməliyyatlar yumuşaq toxum əməliyyatlarıdır. Məsələn, xoş xassiyə, bəd xassiyələrin disseksiyasıdır, onların çıxarılmasıdır səliqə ilə. Endoprotez əməliyyatları, bunlardan çox xoş, zövq alırım, yəni xoş. Doktor, bir var planlı əməliyyatlar, bir də var məsələn qəza nəticəsində yaralanmış xəstələr gəlir xəstəxanaya. Siz gedirsiniz və bilmirsiniz nə ilə qarşılaşacaqsınız, deyilmi? Yəni planlı əməliyyatı öncədən bilirsiniz ki, hansı xəstədir, bu xəstədə hansı əməliyyat icra edəcəksiniz. Qəzaya bağlı əməliyyatlar daha ağır əməliyyatlardırmı? Daha belə sürprizli əməliyyatlar? Məsələn, deyəlim ki, bir xəstə gəlib, xəstə haqqında ilk olaraq acil həkimi, xəstəni gətirən ekip, əgər təcili yardım maşınından gətirilibsə, bunlar haqqında müəyyən bilgilərə sahib olurlar. Yox, xəstəni adi, məsələn, yoldan keçən insanlar maşına qoyub gətirirlərsə, ilk olaraq xəstəyə bir müşahidə aparırıq. Xəstənin Glasgow koma şkalasını dəyərləndirir, ətraflarına baxılır, iç qanaması varmı, yoxmu, ona dəyərləndirir. Xəstənin huşu başı özündədirmi, verilən suallara adekvat cavab verirmi? Bunların hamısı dəyərləndirir və sürətli radiolojik müayinələrə, qan analizə nümunələri götürürük. Ondan sonra radiolojik müayinə nəticəsində əməliyyat planlaması icra olunur.
əməliyyat planlanması icra olduqdan sonra dərhal əməliyyat alınır və əməliyyatı icra edirik. Yəni ən qısa müddətdə artıq müdaxilə olur da doktor. Bəli. Bu əməliyyatlar çətin əməliyyatlarmı olur doktor? Ən çox sınıqlarda mən sizə deyim ki, çətin əməliyyatlar çanaq sınıqlarının əməliyyatlardır. Bunlar çox travmatik və həyatı təhdid edən travmalardır. Çünki bunlarda hemorajik şok yüksək olur və xəstə iç qanama riski yüksək olur. Onun üçün çanaq sınıqlarına çox həssas yanaşılırıq. İkinci yerdə kəllə-beyin travmasıdır, bud sümüyü, uzun borlu sümüklərin travmalarıdır ki, bunlar da risk tələb edir, amma çanaq sınıqları nisbətən daha az risklidir. Və ən az riskdəki xırda sümüklərin sınıqları ki, bunlar planlı olaraq da sonra da əməliyyat icra oluna bilər sınıqlardır. Doktor, burada bir məqam da var. Məsələn, siz qeyd etdiniz ki, xəstə ilə öncə söhbət edirik, lazım olsa bir psixoloji dəstək alır. Bütün halda bir orqan itirilməsi heç də asan deyil. Düşünürəm ki, qadınlar daha həssas yanaşarlar, bəlkə də yanılıram, bilmirəm. Amma biri də var ki, bir adam qəzaya düşür, huşunu itirir, əməliyyat olunur və gözünü açır ki, bir ayağı yoxdur. Bəs onları necə təsəlli edirsiniz? Xüsusən də əgər gəncdirsə, yəni öncədən heç bir psixoloji hazırlıq keçməyib, bir əməliyyat planlaşmayıb. Belə hallarla qarşılaşıbsınızmı, yəni təcrübənizdə? Mənim təcrübəmdə olmayıb, amma doğru deyirsiniz, bəzi məsələn uçqun altında qalmış ətraflar var ki, məsələn Türkiyədə bu yaxınlarda zəlzələ oldu. Orada kraş sendromu ilə uçqun altında qalmış ətraflar çox oldu. Kraş sendromu da elə bir sendromdur ki, ağır sendromdur, həyatı təhdid edəcək sendromlardan biridir. Uçqun altında qalmış əzəllərdən, ölmüş o toxumalardan yaranan toksinlər qana toplanır və digər üzvlərdə çökür, böyrəkləri sıradan çıxardır. Böyrəklər sıradan çıxdığı zaman ümumi septik vəziyyət yaranır və xəstə itirə biləcək vəziyyətə düşürsə, təbii ki, bunun baş verməmək üçün ətrafı amputasiya eləmək məcburiyyətindəsən, başqa çıxış yolun yoxdur. Bu kimi hallarda təbii ki, biz orada psixoloji momentləri yox, xəstənin özünü qorumaq. Birinci bizim hədəfimiz xəstəni yaşatmaqdır və xəstəyə köklənirik, xəstəni həyatda saxlamaq istəyirik. Psixoloji təbii ki, məsələlər ondan sonra başlayır. Əgər ehtiyac varsa uzun müddət onlar psixoloji dəstək alırlar, psixoloji konsultasiyalar da olur və bu əməliyyatın nə üçün icra olunduğunu biz onlara izah edirik. Siz dediniz ki, ola bilər xəstənin huşu özündə olmasın, təbii ki, onların yaxın üzvləri, ən yaxın ailə üzvlərindən məlumat verilir və hüquqi cəhətdən icazə alınır ki, həqiqətən onlar buna icazə verirlər. Ondan sonra da təbii ki, əməliyyat icra olunur. Doktor, neçə il hərbi həkim kimi fəaliyyət göstərdiniz? Hərbi həkim fəaliyyətim 2009-cu ildən 2022-ci ilə qədər təxminən 12 il edir səhvləmirəmsə. Bir xeyli müddətdir, doktor. Bir igidin ömrüdür. Doktor, hərbi cərrahiyyə ilə mülkidəki cərrahiyyə arasında nə fərq var? Yaxud hərbi cərrahiyyədə öyrəndiyiniz cərrahiyyəyə indi ehtiyac olurmu? Zaman-zaman istifadə edə bilirsinizmi yaxşı mənada? Belə deyək də bir köməyi, bir faydası olurmu? Yox, təbii ki, cərrahiyyə ümumi olaraq cərrahiyyədir. Amma düz deyirsiniz, hərbi cərrahiyyə başqadır, mülki cərrahiyyə başqadır. Məsələn, güllə yaralanması, minaya düşənlərin yaralanması. Bizim hərbi cərrahiyyədə ən çox rast gəldiyimiz şeylər dediyiniz o plastik zədələnmələrdir. Yəni necə mina partlayıcı zərbə dalğasından toxumalar parça-parça olur, güllə zədələnməsindən toxumalar dəlir və çıxış dəlikləri çox böyük toxumaları parçalayır, çıxır. Sümüklərdə çox qəlpəli sınıqlar olur. Deyəlim ki, top mərmisi zamanı ətrafın böyük hissəsini qopardır, yerindən aparır və s. və ilə axır. Qəlb yaralanmadır və s. Ki, bunu mülki cərrahlar bilmirlər, doktor. Görmürlər demək olar ki. Bilmirlər deməyirik də, görmürlər belə zədələnmələr. Mülki travmalar, məişət travmaları adi avtoqəza travmalardır. Yeridi, yıxıldı, avtoqəza nəticəsində budu sındı. Yəni, geniş toxumaların zədələnməsi ilə müşahidə olunan zədələnmələr də çox müşahidə olunmur. Daha çox xırda zədələnmələr və kontrol edilə bilən zədələnmələrdir. Amma hərbi travmalarda, travma ilə yanaşı toxumalarda ikincili yanıqlar olur. Yəni o kinetik enerjinin, o gülləninmi, mərmininmi, zərbə dalğası nəticəsində yaratdığı kinetik enerji ilə bağlı yanıq yaraları olur ki, o toxumaları nekrotik təsir edir, toxumaları öldürür, məhv edir və sonra onun ikincili sağalma prosesini izləməlisən. Təbii ki, sağalma prosesləri də çox fərqlidir, çox klinik gedişləri də fərqlidir. Yəni, eyni şəkildə yanaşmaq təbii ki, doğru olmaz və hərbi travmatologiya ilə, ümumiyyətlə, hərbi travma ilə məşğul olanların bu sahədə çox təcrübələri var və onlar həmişə mülki cərrahlar
hərbi cərrahlar o məsələyə yanaşanda həmişə ikinci planda dururlar. Daha çox onları önə buraxırlar ki, onlar bu işi daha çox təcrübəlidirlər. Mən Azərbaycana bir daha müharibə arzu etmirəm, doktor, amma misal üçün də tutaq ki, 2-ci Qarabağ müharibəsinə qədər də hərbi həkim işləyirdiniz. Yenə minaya düşənlər olurdu, yenə zaman-zaman cəbhə bölgəsində atışmalar olurdu, yaralılar olurdu. Amma o 44 gün böyük bir təcrübə oldu, deyilmi? Yəni biri var belə az-az yaralı sayı olsun, bir də var artıq müharibədən çıxmış bir hərbi həkim olasan. Dediyim kimi 2009-dan hərbi forma geymişəm və 2012-ci ildən də sırf hərbi travmatologiya ilə məşğul olmuşam. O kursantlıq müddətidir falan. Onlar da ümumi qoşun həkimi işlədir. Hərbi tibb fakültəsini bitirdiniz. Bəli. 2013-cü ildən artıq hərbi travma ilə məşğulam. Amma biz belə deyim, müharibəyə qədər müxtəlif yaralanmalar görürdük. Məsələn, əsgərlərin minaya düşənlər olurdu. Bəli, təhlükəsizlik qaydalarına riayət eləmirdi. Əlində mərmi partlayırdı. Zaman-zaman atəşkəs pozulurdu. Bəli. Bu şeylərlə biz rastlaşırdıq. Tək-tək olurdu yəni. Bəli. Aprel döyüşlərində də biz xeyli fəaliyyət göstərdik hərbi qospital olaraq. Amma Vətən müharibəsində təbii ki, bu daha böyük həcmdə idi, daha böyük yaralı. Bir təcrübə keçdiniz. Böyük təcrübə. Məndən savayı bizim rezidentlərimiz, digər mülki həkimlərin özü çox böyük təcrübə keçdi. Düşünün, axırıncı müharibəmiz olmuşdu 92-ci ildə. Ondan sonra belə böyük çapda bir əməliyyatlar olmamışdı və mülki həkimlərin özü də böyük bir təcrübə qazandılar bu müharibə travmalarından. Təbii ki, sizin dediniz ki, müharibə olmasın, müharibə çox pis şeydir. Bunun fəsadları həm psixoloji, həm insanın özündə fəsadları çox olur. Amma bəzən qaçınılmaz olur və... Amma karyeranızda yəni təcrübə olaraq kifayət qədər böyük bir təcrübə oldu həyatınızda. Hər bir zaten mən həmişə deyirəm, hər bir əməliyyat bir təcrübədir. Hər bir əməliyyat yığılan bir damladır. Düzdür, müharibədə daha çox yaralı görürsən. Amma mən dedim ki, mən hərbi qospitalda işləyəndə bizə gəlirdi mütəmadi yaralılar. Yəni düşünməyin ki, sırf biz illər ərzində müharibə sülh dövrü olub və hərbi travma görməmişik. Əlində qumbara partlayan əsgər olurdu, nə bilim, güllə yalanması alan əsgər. Bu şeyləri biz rastlaşırdıq, amma dediyim kimi sayı çox deyil, yəni sayı az idi. Müharibədə təbii ki, daha çox saçda, daha çox həcmdə yaralımız oldu. Və onun üstəsindən düşünürəm ki, layiqincə gəldi bizim həkimlərimiz. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz izləyicilər, geyimə görə isə hər zaman olduğu kimi Voma Butikə təşəkkür edirəm. Gözəl xanımlar, qarderobunuzu bir-birindən gözəl geyimlərlə bəzəmək istəyirsinizsə, yolunuzu Voma Butikdən sala bilərsiniz. Bugünlük bu qədər.